Rus yaxşıdır. Biri deyir, Fars Azərlərin düşünən başıdır. Çoban Mahmud da deyir, hər şeydən başındakı börk yaxşıdır. Börk yəni papaq. Bəh, millətə bax. Bir Azərbaycan olar deyən yoxdur. Dilənən çoxdur. Əkib, becərib yiyən yoxdur. Gözləri birinin malındadır, o birinin dalındadır. Kimi minilmək üçün darıxmış at kimidir, kimi də ayağı sürüşkən nəysə. Yaxşı ki, bu millətin gözünün işığı, azadlıq aşığı, pələng, şir balaları var. Vallah yoxsa bu millət yaşayanməzdi. Rusiya kimi ölüm mələyini boşayanməzdi. Rus qonşumuzdur. Yaxşı qonşu, sevinç yoldaşıdır, qəm qardaşıdır. Atalar deyib, yaxın qonşu uzaq qohumdan yaxşıdır. Amma belə bir məsəldə var da, qonşu işığına ümid olan qaranlıqda qalar. Qonşun olsun, özünün də başın olsun. Məsləhət yerin doğma qardaşın olsun. Qalın çəpərin səni qoruyan qoşun olsun. Bir əlində aşın olanda, bir əlində də daşın olsun. Unutqan olma, yaddaşın olsun. İnanmaq yaxşı şeydir, ayıqlıq yol yoldaşın olsun. Azadlıq çörək deyil, amma çörəkdən əvvəldir. Azadlıq çörəyi qazanan əldir. Yoxsa sənə çörək verən əllər kürəyinə qırmaclar çəkəcəklər. Sən əkib becərməsən sənin başında tur pəkəcəklər. Ay kişi, bir millət var, bir də millət sözünün içində illət sözü var. Millətin yaxşıları çox olanda, yaxşıları çox olanda millət olur. Millət olanda dövlət olur. Onda kim istəsə özünə rəhbər seçə bilər. Yaxşıları çox olanda rəhbər rəmzi olur. Vətəndaşlarının ütülənmiş qəddi olur, qonaqlarının qonaq həddi olur. Yaxşıları qırılanda, vətəndaşları başı çalmalı qırmızı məzar daşlarına dönəndə, yaxşılar başıdaşlılara, gözü yaşlılara dönəndə millətin illəti qalır, illəti çıxır üzə. Gözü hər işartıya qaçır, soxulur hər yanda gözə. İki əl var, dörd yana əl açır. Öz vətənində özünü əsir sayır, balasını yesir sayır. Azadlıq sözünü ən qorxulu sir sayır. İmam Hüseyin müsibətində bugün özünü müqəssir sayır. Günahı bağışlansın deyə böyürür, hönkürür, ağlayır, ağacına başdaşına qara bağlayır. Bəs Qarabağdan didərgin düşən gəlinlərə, körpələrə kim ağlayacaq? Bəs Qarabağdan didərgin düşən gəlinlərə, körpələrə kim ağlayacaq? Erməni ayaq altında qalan müqəddəs yerlərə kim ağlayacaq? Millətlər ağlasın, gərək bizim dərdi. Fatimə-i Zəhra bugünümüzü görsəydi, balalarını unudub dərdimizə sinə döyərdi. Türklər, gözünüzdə yaş qalıbsa, öz halınıza ağlayın deyərdi. Dünya yaranandan savaşdı, indi də savaşdı. Kimi yaralandı, kimi də ömrü boyu savaşdı. Adəmi cənnətdən qovmuşdular, amma həmvətənlərimizin bəzisi cənnətdən özü qaçdı. Keçmişdə qaçaq olardı kişilər. Qaçaq mərd olardı, qoçaq olardı, səsi düşmən kürəyinə bıçaq olardı. Düşmən də har ayağını basta ölərdi. Meşənin hər ağacından düşmən qorxardı. Evindən qaçan meşəsinə çəkilərdi. Bulaq olub torpağına hopardı, ağac olub qayasına əkilərdi. İndikilərin bəzisi Bakıda 7-ci mərtəbədə qaçardı. Kefi köhdü, damağı çağdı. Özü də gözləyir ki, erməni onun namusunu təmizləyib qaytaracaqdı. BMT-nin verdiyi vədə saqqız kimi çiyniyir, çırt atır. Humanitar yardımla gələn saqqızı bazarda satır. Satmağa öyrəşmişik. Kimi vətən satır, kimi saqqız, kimi də qarpız. Xəlvətcə radioda Bakını tutmuşdu erməni əlində əsir olan qız. Kimsə radioda biz 40 milyonlu xalqıq deyib bağırdı. Qızın bədənində düşmən əli dəyən hər yeri ağrıdı. Başına döyüb hönkürüb ağladı. Qardaş, mən yadlardan qorxmuram. İçimdəki yad səsdir məni qorxudan. Buradakı rus pərəstir, oradakı fars pərəstir məni qorxudan. İndi şükür Allaha öz əlim, öz başım, hamı mənim bacım, qardaşım. Çoxu prezident olmaq istəyir. Acı pul yığır, icra başçısı keçsin. Çoxu nazir olmaq istəyir. Baş nazir, ürək nazir, göbək nazir. Yazıq fəhlə, kəndçi, müəllim, alim, mənim cəfakeş babam elim.
ev tikir, taxıl biçir, uşaq əkir, ac qarına vətən qeyrəti çəkir. Lazım olanda da döyüşən bunlardır. Şəhid düşən, əlil olan da bunlardır. Bizi parçalayıblar. Aramıza Araz adlı su calayıblar. Orada azadlıq deyən oğullarım asılır. Orada danışan dillərə dağ basılır. Mənim əsarətimdən gedir zaman. Orada böyük Azərbaycanın tarixi yazılır. Şair, rəsmini yaz. Rəssam rəsmini çək. Sərhəd dirəkləri yanında bir çinar ək. Sərhədcim, sevgi ilə zəfər çalaq. Hamı ağzından gəlsin o gözəl günə. Bax onda gözlər ağlayanda ürəklər güləcək. Qardaşım hey desəm milyonlarla səs ucalacaq. Can, can, can. Bax onda deyərəm gözün aydın Azərbaycan. Gözün aydın Azərbaycan. Gözün aydın Azərbaycan.